Dostlar, özünüz de görürsünüz ki, Qarabağ işğaldan azad olunmuş ərazilərdə hər gün yeni tikililər, yeni kəndlər, yeni şəhərlər salınır. Və mən öz müşahidələrimdən deyə bilərəm ki, dəfələrlə Füzulidə, Ağdamda, Şuşada, Hadrutda, Tux kəndində, hətta Edilliyə qədər gedib çıxmışam. Deməli, hər dəfə Şuşaya gedirəm, arasında indi 3 ay, 5 ay fərqlə görürəm ki, nəyəsə söküblər yerində, nəyəsə gözəl bir bina tikirlər. Və yaxud hansı məhəlləni bərpa eləyiblər, hansı kəndə işıq çəkiblər. Təbii ki, 30 il ərzində o qədər bağrımız qubar oldu ki, Qarabağa baxa-baxa. Bu torpaqlara biz axı əvvəllər, dostlar, yadınızdadırsa, Google Map-lə baxırdıq. Yadınızda mı? Və yaxud erməni segmentində axtarırdıq ki, görək, hansı videonu paylaşıblar. Görəsən, babamın evi dururmu? Görəsən, atamın həyəti, əkdi ağaclar dururmu deyə. Amma Allah şükürlər olsun ki, bugün gördüyünüz kimi Qarabağ hər gün çiçəklənir, hər gün yenilənir, dirçəlir və mən əminəm ki, bu yaxınlarda Qarabağ dünyanın ən məşhur turistik məkanları kimi olacaq. Gəlin, bir materialımız var, ona da baxaq. Qarabağda quruculuq abadlaşdırma işləri sürətlə davam edir. Mütəxəssislər işğaldan azad olunan ərazilərin turizm potensialının kifayət qədər böyük olduğunu iddia edir. Dövlət Turizm Agentliyinin Media və İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Gülnar Mustafayeva Qarabağda ilkin turizm infrastrukturunun yaradılacağını deyir. Növbəti mərhələ üçün Tux, Hadrut və Daşaltıda turizm infrastrukturunun yaradılması planlaşdırılır. Tux bildiyiniz kimi Qarabağın ən tarixi yerlərindən biridir. Burada tarixi tikililər var. Burada həm turizm informasiya mərkəzi, həm şərab degustasiya mərkəzi, o cümlədən kulinariya mərkəzi yaradılacaq. Hadrutda da həmçinin Qafqaz Albaniyasına məxsus olan qədim abidələr, məbədlər var ki, onların da bərpası, abadlaşdırılması prosesi aparılacaq. Qarşıdakı illərdə Qarabağda, xüsusilə Şuşa və Kəlbəcərdə turistlər üçün xüsusi obyektlər tikiləcək. Hər tərəfli turizm potensialı bizə imkan verir ki, biz burada təbiət, eko, tarixi, mədəni, müalicəvi turizm istiqamətlərini inkişaf elətdirək. Kəlbəcər, Laçın, o cümlədən Ağdamın və Şuşanın çox böyük turizm potensialı var və məhz bu istiqamətlərdə biz bir çox turizm növlərini inkişaf elətdirib yeni turizm məhsullarını təqdim eləyə bilərik. Layihələrin abadlaşdırma işləri başa çatdıqdan, ərazilər minalardan tam təmizləndikdən sonra həyata keçiriləcəyi bildirilir. Günel Məmmədyarlı, İlkin Məmmədov.